Yaşad Fondu tərəfindən ağır yaralanan qazilərimizin səhhətinin bərpası ilə bağlı mühüm addımlar atılır. Ciddi fiziki travma alan, zəruri tibbi müayinələrdən keçən və artıq ilk əməliyyatı uğurla başa çatan qazimiz Yusif Ağaməmmədovun fiziki bərpa prosesini daha da sürətləndirmək üçün Yaşad Fondu tərəfindən xaricdən sifariş edilən ergo ortopedik cihazından istifadə olunur. Bu cihaz vasitəsilə hərəkət məhdudiyyətli şəxslərə addım atmaq şansı yaradılır. Onu da qeyd edək ki, Yaşad Fondu qazimizin müalicəsini tam yekunlaşana qədər nəzərə nəzarətdə saxlayacaq. Qardaş, formanı gətirincə yerdə qardaşlar orada bizi gözləyir. Xatırladaq ki, Yaşad Fondu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 8 dekabr 2020-ci il fərmanı ilə yaradılıb. Fondun əsas məqsədi şəhid ailələrinin və hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən olunmuş şəxslərin sosial müdafiəsi sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi istiqamətində vətəndaş cəmiyyət təşəbbüslərinin reallaşdırılması üçün müvafiq platformanın yaradılması, bu sahədə şəffaflığın artırılması və ictimai nəzarətin təmin edilməsidir.